gördük, hörmətli izləyicilər. Biz sizə bugünkü videomuzda xəritələrin necə tapılması və yaxud da onun asan yolunu bugünkü videomuzda diqqətli çatdırmağa çalışacağıq. Deməli, vaxt itirmədən keçək. Yəni izahat, deməli gördüyünüz bu təsvir, yəni yazı lövhəsində Afrikanın şimalı, Asiyanın qərbi və yaxud da ön Asiya və Avropa isə demək ki, bütöv şəkildə təsviri verilmişdir. Deməli, ilk öncə biz Avropadan başlayacağıq. Yəni Avropanın sərhədləri Cəbəli Tariq boğazı, Bosfor Dardanel boğazları, Kerç boğazı və Ural dağları vasitəsilə Afrika və Asiyana ayrılır və bu gördüyünüz ərazi məhz Avropadır. Gəlirik Avropanın məhz siyasi tarixi ilə, onun məkan anlayışının tətbiqinə. Beləliklə, bildiyiniz kimi Avropanın ilk sinif cəmiyyəti gördüyünüz Egey dənizinin cənubunda yerləşən Krit adasıdır. Məhz Avropanın ilk sinifli cəmiyyəti məhz bu adada mövcud olmuşdur. Krit padşahlığı eradan əvvəl 3-cü, 2-ci minilliklərdə mövcud olmuşdur. Adaya yaxın yerdə vulkan püskürməsi nəticəsində Krit padşahlığı süqut etmişdir. Bir daha göstərir ki, Egey dənizinin cənubunda Kiçik Asiya və Yunanistanın məhz aralığında cənubda Aralıq dənizinin şimalında yerləşən bir uzunsov adadır. Məhz bu Krit adasıdır ki, Avropanın ilk sinif cəmiyyəti 3-2-ci minilliklərdən əvvəl burada mövcud olmuşdur. Gəlirik, növbəti ərazi Avropanın Yunanistandır ki, biz ki, Yunanistan Avropanın ən qədim mədəniyyət ocaqlarından, mərkəzlərindən biri olmuşdur. Təbiət Yunanistanı 3 hissəyə bölürdü, şimal, orta və cənub hissələrə. Yunanistan, Balkan yarımadası ki, gördüyünüz bu ərazi, Balkan yarımadası cənubunda, Makedoniyanın cənub hissəsində yerləşirdi və burada 8-ci əsrdən etibarən polislər adlanan şəhər dövlətləri meydana gəlmişdir ki, bunlardan da ən güclüsü gördüyünüz bu yuxarı çıxıntıda olan Afina, bu hissədə isə Peloponnes adlanan hissədə isə məhz Spartak şəhər dövləti mövcud olmuş. Onlar Yunanistanın da ağalığı uğrunda məhz mübarizə aparmışdılar. Növbəti Balkan yarımadasında olan dövlət Makedoniya dövlətidir. Makedoniya dövləti 4-cü yüzillikdə məxsusən 2-ci Filippin dövründə hətta güclənmiş. 338 eradan əvvəl 338-ci Xronoya döyüşündə gördüyünüz kimi Yunanistanı işğal etmiş və Makedoniyalı İskəndərin dövründə, yəni Filippindən sonra hakimiyyətə gələn 336 eradan əvvəl və 323-cü ildə hakimiyyət olan İskəndərin dövründə isə gördüyünüz Kiçik Asiya, Suriya, Finikiya, Fələstin, Misir, İran əraziləri, Hindistana qədər məhz olan ərazilər tabe edilmiş. Məhz nəticədə Makedoniya imperiyasının sərhədləri gördüyünüz Balkan yarımadası Misirdən qərbdə, şərqdə isə Hind çayına qədər olan bu əraziləri əhatə etmiş. İmperiyanın, yəni Makedoniya imperiyasının paytaxtı gördüyünüz Babil, dövlətin paytaxtı isə Pella şəhəri olmuşdur. Növbəti bizim izah edəcəyimiz Avropada olan qədim dövlət Romadır. Roma gördüyünüz Apennin yarımadası və yaxud da Yunanlıların İtaliya adlandırdığı ərazidə yerləşmişdir. Bu ərazinin tapılmasının asan yolu gördüyünüz kimi dar şəkildə uzanan, Aralıq dənizi boyunca uzanan bir ərazidir. Bəzi tarixçilər bunu qadın diktabanı və yaxud da qadın çəkməsinə bənzədirlər. Və onun mərkəzində Roma şəhəri yerləşirdi. Romanın siyasi tarixi 3 dövrə bölünür bildiyiniz kimi. Padşahlıq eradan əvvəl 753 və eradan əvvəl 509, Respublika 509, eradan əvvəl 27-ci ilə qədər. Eradan əvvəl 27-dən də bizim yaran 395-ci ilə qədər isə məhz imperiya dövrü olmuşdur. İmperiyada 395-də qərbə, yəni Qərbi Roma imperiyası olmaqla 395-476, şərq isə 395-1453-cü qədər məhz Bizans və yaxud da Şərqi Roma imperiyası adı ilə tanınmışdır. Deməli, gördüyünüz Apennin yarımadası və İtaliyada Roma şəhəri yerləşirdi. Roma padşahı dövründə heç bir işğallar aparmamış. Əsas işğallar Respublika dövründə məxsusən 3-cü əsrdən başlayaraq Cənubi İtaliyada olan Yunan şəhərləri işğal etdikdən sonra gördüyünüz Aralıq dənizində bu 3 ada göstərilib. Yəni Siciliya, Sardiniya və Korsika. Məxsusən Siciliya adasına sahib olmaq uğrunda və ya sahib olmaq istəyərkən gördüyünüz Afrikanın şimalında, müasir Tunis ərazisində məhz Karfagenlə müdaxilə etdi. Yəni onda maraqları burada toqquşurdu. Nəticədə Siciliyada sahib olmaq uğrunda Karfagenlə Roma arasında tarixdə Pun müharibəsi adlanan müharibə baş verdi. Eradan əvvəl 264
146-cı illərdə müharibənin gedişində Roma, Siciliya, Sardiniya, Korsikadan işğal etdi. Nəticədə isə Karfagen məğlub oldu. Romanın Afrikadakı əyalətinə çevrildi. Digər əraziləri Romanın işğalları davam etdirir, sonra Misri işğal edir, Suriya, Finikiya, Fələstin, iki çay arasını, hətta Parfiyanın paytaxtı Ktesifonda işğal edir. Eyni zamanda Adriatik dənizə, Qaradəniz sahillərində, Dünya çənəqdə ərazilərdə məhz Roma imperiya dövründə tamamilə bu ərazilərin işğalını başa çatdırır. Respublikada dövründə eyni zamanda gördüyünüz müasir Fransanın qədim adı Qalliya idi, məhz Qalliyanda tabe etmişdir. Avropanın bu ərazisi, yəni müasir Fransada qədimdə Qalliya adlanırdı. Bu isə Pireneya yarımadası və yaxud da İspaniya, Portuqal dövlətlərinin yerləşdiyi ərazidir. Bu ərazini gördüyünüz kimi ada dövləti və Britaniyadır. Yəni Britaniya tapılı, yəni xəritə üzərində ən asan təyin olunan ərazi məhz Britaniya, çünki ada dövlətindən ada ərazisidir və dar şəkildə məhz şimaldan cənuba doğru Fransanın sərhədlərinə doğru, sahillərinə doğru uzanan bir ərazidir. Məhz bunların arasından Fransa, İngiltərə arasında Lamanış boğazı keçir. Gördüyünüz bu yarımada isə Skandinaviya yarımadasıdır. Bu Baltik dənizidir, bura Şimal dənizidir. Atlantik okeanı sahilləri isə məhz Avropanı qərbdən əhatə edir. Asiya dövlətlərinə gəldikdə, qədimdə Asiya dövlətlərinə gəldikdə gördüyünüz bu müasir Türkiyə arası qədimdə Kiçik Asiya və yaxud da Anadolu yaylası adlanırdı, amma daha çox Kiçik Asiya kimi mənbələrdə verilmişdir. Burada əsasən biz Misirlə mübarizə aparan Het padşahlığının olduğunu biz daha çox görürük. Digər tərəfdən gördüyünüz kimi Suriya var, Ön Asiyada, Finikiya var, Fələstin var, iki çay arası var. Bu ərazi Qafqazdır, Gürcüstan ərazisində İberiya, bu Azərbaycan ərazisi gördüyünüz kimi. Bu qədimdə Azərbaycan ərazidən cənubda Manna dövləti, Atropatena, ərazidən şimalda isə Albaniya dövləti mövcud olmuşdur. Bu ərazi isə İran yaylasıdır. Qədimdə bu ərazidə 3 dövlət mövcud olmuşdur. Midiya, Əhəməni, Parfiya. Bir də Makedoniya imperiyası parçalanması nəticəsində bu ərazilər əsasən Seleviki və ya da Suriya padşahlığının tərkibində müəyyən hissəsi olmuşdur. Gəldik iki çay arası olan hissəyə. Deməli, iki çay arasının şimalında Assuriya, Akkad dövlətləri və cənubunda Şumer şəhər dövlətləri və ikinci minlikdə isə Babil, qədim Babil dövləti məhz Hammurapi dövründə daha da güclənmişdir ki, məhz bu dövlətlər mövcud olmuşdur. Biz ilk öncə bir də Kiçik Asiyanın şərqində Urartu var. Bunu biz Azərbaycan tarixi xəritəsində qeyd edəcək və toxunacaq. Ona görə biz onlara çox yer vermək istəmirik. Akkad haqqında danışmaq istəyərdik. Akkad ikisi arasının şimalında yerləşirdi. Eradan əvvəl 24-cü yüzillikdə məhz Sarqon tərəfindən yaradılmış və ya da Sarqonun işğalları nəticəsində cənubda olan Şumer şəhər dövlətlərdə tabe edilərək ilk dəfə Mesopotamiya və ya da ikisi arası vahid halda birləşdirilmiş və dünyanın ilk imperiyası məhz Akkad imperiyası olmuşdur. Amma bu dövlətin də ömrü uzun olmadı. 22-ci yüzillikdə bu dövlət zəifləyirdi. Çünki fasiləsiz müharibələr və quraqlıq bu dövləti tamamilə zəiflətdi və qədim Azərbaycan tayfası və yaxud da dövlət qurumu yaratmış Kutilər ikisi arasına hücum edərək Akkad dövlətinin varlığına son qoymuşdular. Babil dövləti isə abituriyentlər üçün geniş yer verilmir. Sadəcə bu mövzunun adı keçir. Əsasən Manna mövzusunda. Amma miqə hazırlaşanlar üçün isə Babil Hammurapin dövründə bölgənin ən qüdrətli dövlətlərdən birinə çevrilir. Vahid qanunlar külliyyəti yaradılır. 282 maddədən ibarət və gördüyünüz kimi yaxın şərqi və yaxud da Ön Asiyanı məhz özünə tabe edən qədim qullar dövlətlərindən biri olmuşdur. Biz Midiya haqqında, Əhəməni haqqında və Parfiya haqqında Azərbaycan mövzularına aid xəritələrdə məlumat verəcək. Ona görə bu mövzulara toxunmaq istəmirik. Keçirik Afrikadakı olan qədim dövlətlərə. Afrikada bilirsiniz ki, ümumiyyətlə dünyanın ilk dövləti və ya da vahid dövləti Misirdir. Eradan əvvəl 4-cü ilin sonlarında şimalda olan cənubi aşağı Misir padşahlığı ilə cənubda olan yuxarı Misir padşahlığı arasında gedən mübarizə nəticəsində iqtisadi və hərbi cəhətdən güclü olan yuxarı Misir padşahlığı qalib gəldi və 4-cü ilin sonunda dünyanın ilk vahid dövləti olan
və yaxud ən qədim dövlət olan Misir dövləti meydana gəldi. Misir dövləti eradan əvvəl 1-ci əsrin ortalarına qədər mövcud olmuş. İlk paytaxtı Memfis, ikinci paytaxtı isə 2-ci Müttəfiq olmuşdur. Ümumiyyətlə Misir Afrikanın şimal-şərqində yerləşir. Onu şimaldan Aralıq dənizi, şərqdən isə Qırmızı dəniz əhatə edir. Və gördüyünüz Nil çayı da dünyanın ən uzun çayı da onun ərazisindən keçir. Məhz elə Nilin deltasına görə də məhz Misiri asan olaraq təyin etmək olar, harada yerləşdiyini. Misirin işğalları əsasən və da siyasi qüdrəti 2-ci minillikdən etibarən yüksəlməyə başladı. Əsasən bu dövrə 3 fironun işğallarından bəhs olunur. 1-ci Tutmos, 3-cü Tutmos və 2-ci Ramzes. Məhz onlar Fələstin, Finikiya, Suriyanı tutmuş. 2-ci Ramzes əvvəlki sələflərindən fərqli olaraq Suriyanı tam tabe edə bilmədi. Çünki güclü şimalda olan, Kiçik Asiya ərazisində olan güclü Het padşahı buna imkan vermədi. Məhz Suriya uğruna mübarizə nəticəsində onlar öz aralarında dünyanın ilk yazılı müqaviləsi olan məhz Kadeş sülhündə məhz Suriya uğrunda və yaxud bölüşdürülməsi nəticəsində bağlamışdılar. Karfagen haqqında da məlumat verək ki, Karfagen Afrikanın şimalında yerləşən və gördüyünüz kimi müasir Tunis ərazisində Siciliya adasına doğru məhz uzanan bu ərazidə məhz qədim Karfagen dövləti yerləşmişdir. Bizim gələcək mövzumuz qədim Azərbaycan tarixinə aid mövzularda olacaqdır.